Ölkədə keçirilən beynəlxalq tədbirlər Azərbaycana gələn turistlərin sayının artmasına təkan verir. Bu, sevindiricidir. Məsələn, 2017-ci il ərzində ölkəyə 2.696.000 əcnəbi gəlib. 2016-cı ilə müqayisədə az qala 20% çoxdur. Bəs belə bir tədbir keçirilməsə, Azərbaycan səyahət ediləcək ölkələr arasında cəlb edici göstərilirmi? Bəli, məhz göstərilirmi? Ölkədən gedən turistlərin sayı hər zaman kifayət qədərdir. Məsələn, 2017-ci ildə xarici ölkələrə gedən Azərbaycan Respublikası vətəndaşlarının sayı 4.108.000 nəfər olub. Ölkə vətəndaşlarının 33,4% Gürcüstan, 23,4% İran, 22,5% Rusiya Federasiyası, 14,6% Türkiyə, 1,6% Ukraynanı seçib. Bu, ən çox gedilən ölkələrin beşliyi idi. İvumi rəqəm isə ölkəyə gələnlərin sayından 2 dəfə çoxdur. Turizmə mane olan səbəbləri araşdırmağa çalışdıq. Əvvəlcə, Azərbaycana turist cəlb etmək üçün virtual aləmdə tur paketlərin axtarışına başladıq. Türkiyədə və Gürcüstanda fəaliyyət göstərən turizm şirkətləri ilə əlaqə saxlayıb, Azərbaycana tur paket satıb-satmadıqları ilə maraqlandıq. Alo, satılmır. Səbəb isə Azərbaycanda fəaliyyət göstərən turizm şirkətləri ilə faiz razılaşmasının əldə olunmaması, üstəlik sərfəli paketlər təklif edilməməsidir. Amma tələb olacağı təqdirdə belə bir paket hazırlamaq olar. Düzdür, Azərbaycanda tur paketlər təklif edən xüsusi saytlar var, lakin onların sayı o qədər də çox deyil. Tur paket təklif edən turizm şirkətlərinin sayı kimi. 1500-dən çox şirkət turizmçiliklə məşğul olur, amma onların bir çoxu ölkədən turist göndərməkdə maraqlıdır. Bəs müvəqqəti olsa da gedənlərin yerini kim dolduracaq? Nəzərə alsaq ki, yay sezonu Azərbaycanda 3-4 ay təşkil edir. Bununla əlaqədar olaraq ölkədən gedən turistlər bu 3-4 ay ərzində gələn turistlərdən daha çox olur. Ümumilikdə, yəni götürdükdə bizim şirkətdə gedən turistlərin sayı gələn turistlərdən daha çoxdur. Türkiyə, Rusiya, Gürcüstan, Ukrayna olsun, bu ölkələrdə olan turizm şirkətləri sizlə sövdələşməyə gedib Azərbaycandan hər hansı bir tur paketi alırmı? Bəli, Azərbaycan tur paketləri də mövcuddur. Hansı ki, həm bu bir neçə gecə Bakı, bir neçə gecə Qəbələ və yaxud da bir neçə gecə Bakı və yaxud da digər rayonlar bu formada tur paketlərimiz vardır. Əsasən bu tur paketləri hansı ölkələrin turizm şirkətlərinə təklif edirsiniz və alıcılıq, gəlmə qabiliyyəti həmin o tur paketlərə görə necədir? Mən sizə deyim ki, ən çox müsəlman ölkələrinə daha çox bunlar təklif olunur. Ərəb ölkələrdir, Səudiyyə Ərəbistanı, Küveyt, İraq, bu kimi ölkələr ki var, onlarda daha çox maraq var Azərbaycana. Son 3-4 ildən gedir söhbət. Onlara üçün hazır, xüsusi hazırlanmış tur paketlər var. Biz deyə bilərik, Bakı plus Qəbələ, Bakı plus məsəl üçün hər hansı bir rayonlar. Bu formada biz onlara təklif edirik. Qiyməti nə qədərdir? Qiymətlər 3 gecə 4 gün 250-300 dollar civarında başlanğıc qiymətdir. Gün sayı artdıq da, məsəl üçün 6 gecə 7 gün olsa, 650-700 dollar arasında qiymətlər dəyişilə bilər. Amma ümumilikdə belə bir amil var ki, müəyyən bayram ərəfələri olur. Məsəl üçün, Novruz bayramı, Yeni il ərəfəsi, həmçinin Ramazan bayramı, Qurban bayramı bu kimi vaxtlarda gələn turistlərimiz ölkədə daha çox təşkil edir. Bayramdan bayrama da iş düzəlmir. Azərbaycanda turizm potensialı olan bölgələr çoxdur. Məsələn, götürək Qərb bölgəsində Toğana, Hacıkənd və Xoşbulağı. Bu cür potensialı yerlər isə o qədərdir ki, həm qiymətləri münasibdir, həm də təbiəti. Mütəxəssislər çıxış yolu kimi ölkədə fəaliyyət göstərən turizm şirkətləri ilə turizm obyektləri arasında sövdələşmənin əsas olduğunu deyirlər. Turizm operatoru və turizm agenti anlayışları var. Bu, dünya turizm bazarında artıq formalaşmış bir qaydadır, belə deyək. Biri operator tur məhsulu, turizm məhsulunu formalaşdırır, agent isə onu satır. Yəni, turizm operatorları daha iri şirkətlərdirlər. Yalnız Azərbaycan bazarında elə ki, bu formalaşmayıb, bu qayda yoxdur. Və mən deyərdim ki, turizm şirkətləri ümumiyyətlə bu işə zəif yanaşırlar. Yəni, daha asan üsullara əl atırlar. Yəni, buradan vətəndaşları xaricə yollamağa. Təbii ki, xaricdən turist cəlb etmək üçün xeyli işlər görmək lazımdır. Mən qeyd edə bilərəm ki, dövlət bu sahədə bir sıra işlər görüb. Yəni, Azərbaycanın tanıdılmasıdır, yarışların keçirilməsi, tədbirlərin keçirilməsi. Təbii ki, bunlar hamısı
həmin bu məqsədə xidmət göstərdilər. Biznesin üzərinə düşən məsuliyyət var. Təbii ki, yeni turlar işləyib hazırlamaq lazımdır. Yeni marşrutlar, daha maraqlı marşrutlar hazırlanmalıdırlar. Ümumiyyətlə, belə baxsaq, turizm nədir bu? Təəssüratların satışıdır. Yəni, biz xidmət satırıq təbii ki, amma təəssüratlar olmasa, yeni təəssüratlar turistdə olmasa, onun üçün maraqsız olar. Və ənənəvi belə deyə, marşrutlarla yanaşı o regionlar ki, artıq turizm baxımından deyərdim ki, kifayət qədər inkişaf ediblər. İnkişaf etməyən regionlarımız da var, hansılara ki, marşrutlar işlənməlidir. Orada olan tarixi memarlıq abidələri araşdırılıb ortaya çıxarılmalıdır. Yeni ekskursiyalar hazırlanmalıdır. Bu yolla əlbət ki, məhz o gəlmə turizmini biz inkişaf etdirə bilərik. Turizm şirkətlərinin bu yolda həvəsləndirilməsi də önəmlidir. Uzun illərdir bu sahəni araşdıran Samir Dübəndi bu istiqamətdə Azərbaycanda fəaliyyət göstərən Turizm Assosiasiyasının üzərinə böyük məsuliyyət düşdüyünü deyir. Bir neçə il öncə elə Azərbaycan Turizm Assosiasiyasının bəyanəti olmuşdur ki, bir neçə dövlətdə bizim üçün maraqlı dövlətlər yəni sadalanmışdı. Bu Rusiya idi. Əsas mən bir neçə dövləti sadalaya bilərəm. Yadımdaykən yəni Rusiya, Türkiyə idi və səhv etmirəmsə Birləşmiş Ərəb Əmirliyi idi. Bu dövlətlərdə Azərbaycan Turizm Assosiasiyası Mədəniyyət Turizm Nazirliyi ilə bərabər nümayəndəliklər təşkil etmişlər, açıb olan fəaliyyətini qurmuşlar və əgər səhv etmirəmsə, bu həmin o dövlətlərdə seçilmiş biznes qurumlar vasitəsilə həyata keçirilir, yəni turizm agentlikləri vasitəsilə onlar bir nümayəndə olaraq seçilmişlər. Biz onların bir normal fəaliyyətini görmədik bu illər ərzində, əfsuslar. Yəni onların fəallığını ki, Azərbaycana yollanan turistlər, turist yollaması istiqamətində bir hərəkətlər etsinlər. Ümumiyyətlə, təbliğat aparsınlar. Yəni, əlbət ki, ilk növbədə bunu etmək lazım idi ki, turistə Azərbaycanın imkanlarını, turizm potensialını tanıtmaq və ondan sonra turları satmaq. Azərbaycan Turizm Assosiasiyası sədrinin müşaviri Müzəffər Ağakərimov isə deyilənləri təqsib edir. Real TV-yə açıqlama verən müşavir adı çəkilən nümayəndəliklərin fəaliyyətini yüksək qiymətləndirir. Bilirsiniz, ümumiyyətlə Azərbaycanda turizm qurumları bir vahid nöqteyi nəzərdə çıxış etsələr daha yaxşıdır. Nəinki, bir obrusu turizm şirkətlərində, qurumlarında əyrəsliyi tapmaq. Qaldı ki, Azərbaycan Turizm Assosiasiyasının 5 ölkədə nümayəndəliyi var və onlar çox aktiv iştirak edirlər. Moskva nümayəndələrlə Rusiyadan gələn turistləri çox cəlb edir. Malayziyada var, orada təzə yaradılıb işləyir. Hindistanda dediyim sərgi zamanı yaradılıb, yeni yaradılıb. Bunu nəzər yeni yaradılıb, artıq iş gedir. Bu yaxınlarda dedim may ayında Şanxayda keçirilib, Şanxayda da yaradılacaq. Bu Dubayda yaradılıb, Dubaydan da çoxlu turist gəlir. Yəni bu şirkətlər nümayəndəliklər yaranıb. Bundan əlavə Azərbaycan Turizm Assosiasiyası aparıcı turizm regionlarında Azərbaycanın artıq planlaşdırıb öz nümayəndəliklərini də yaratsın daxili turizmi inkişaf etdirmək üçün. Yəni bu sahədə də çox işlər görülür. Müzəffər Ağakərimov yaxın günlərdə bir neçə ölkə ilə xüsusi memorandum imzalanacağını və məhz bu qarşılıqlı anlaşmanın nəticəsində ölkəyə daha çox turist cəlb edəcəklərini bildirdi. Bir neçə gün öncəyə qədər turizmin inkişafında işlər həyata keçirən Mədəniyyət Nazirliyi ilə də əlaqə saxlayıb, bir neçə suala cavab tapmaq istədik. Nazirlikdən onların bu sahə üzrə açıqlama vermək üçün səlahiyyətlərinin olmadığını bildirdilər. Yeni yaradılan Dövlət Turizm Agentliyindən isə mövzu ilə bağlı heç bir açıqlama verilmədi. Nəzərə alaq ki, agentlik yeni yaradılıb və ondan gözləntilər də çoxdur.